Salam. Kim test toplusu 2019 elektroliz testi zəhə. 1-ci suala baxırıq. Natrium bromid məhlulunun elektroliz zamanı katodda hansı ion reduksiya olur? Natrium bromid bildiyimiz kimi formulunu yazırıq. Natrium bromid. Natrium brom Katod təreduksiy olunanı, katodda olanı bilmək üçün metala baxmaq lazımdı. Biz də baxırıq, metalımız aktiv metallara aidddir. Yaddazdadsa əgər elektrolizi izah eləyərkən dərs izahında demişdik ki, metalları 3 qrupa bölmüşdük. 1-ci qrup, 2-ci qrup, 3-cü qrup və 1-ci qrupda olan metallar litium, kalium, kalsium, baryum, natrium, maqnezium və alüminiyum aidd idi bura. Burada olan metallarda Katotta su reduksiya olunurdu və hidrogen alınırdı. Yəni metal katotta reduksiya olunmurdu. Burda da metal natrium olduğu üçün katotta hidrogen alınacaq. Bəs bu hidrogen hansı ionun reduksiyasından alınır? H müsbəti. Sudan gələn H müsbətinin reduksiyasından alınacaq. İkinci suala baxaq. Kalium sulfat məhlulunun elektroliz zamanı Anodda hansı ion oksidləşər? 2-ci sual. Kalium sulfat, K2SO4. Anodda alınanı bilmək üçün demişdik ki, qalığa baxmaq lazımdır ki, qalıq oksigenli qalıqdır yoxsa oksigensiz qalıqdır. Qalıq oksigenli qalıqdır. Deməli, oksigenli qalıqlarda anodda su oksidləşirdi və oksigen alınırdı. Anodda suyun oksidləşməsindən suya oksigen alınırdı və bu da OH- ionunun hesabına olur. Bunca. Yəni ikinci sualı birləşdirsək, su H müsbət və OH- ionları verirdi. Metallar aktiv olanda H müsbətdən hidrogen alınır katodda. Qalıqlar oksigenli olanda OH-dən anodda O2 alınır. 3-cü suala baxaq. Hansı duzların suda məhlullarının elektroliz zamanı məhlulda turşu alınır? Bunun qaydasını demişdik ki, məhlulda turşu alınmaq üçün metal orta və ya passiv, qalıq oksigenli olmalıdır. Bir də metal aktivdi olmaz passiv oksigenli, passiv oksigenli, passiv oksigensiz. 4-də olmaz. Orta və ya passiv oksigenin olmalı idi 2, 3. 4-cü sual. Natrium sulfat duzunu suda məhulun elektrolizi zamanı elektrodlardan hansı maddələr alınır? Hər dəfə belə bir sualı soruşanda bizim üçün reaksiya yazmağa ehtiyac yoxdur. Məsələ həllində əsasən reaksiya yazmağa üstünlük verəcək. Sadəcə duza baxın. Katodda alınanı bilmək üçün metala baxırıq. Metal natriumdur, aktivlərə aidd idi. Katodda H çalınırdı. Qalıq e, anodda alınanı bilmək üçün qalığa baxırdı. Qalıq oksigenli olanda anodda oksigen alınırdı. B variantı. 5-ci sual. Hansı sırada olan hər iki duzun suda məhlul elektroliz zamanı katodda yalnız hidrogen ayrılır? Katodda yalnız hidrogen alınır. Metal aktiv, maqnezium və alüminium olduqda baxırıq. Metal passivdir. Burada mis var, passivdir. Mis var, passivdir. Gümüş var, passivdir. C variantı olacaq. Bəli, 6-cı sual. Gümüş bir nitrat, qurğun iki nitrat və mis iki nitratın birgə məhlullarının elektroliz zamanı katodda metallar hansı ardıcıllıqla ayrılır? Katot dərs izahında katotda gedən proseslər bölümündə metalların hansı ardıcıllıqlarla alınmasını izah eləmişdi. Demişdi ki, burada passividən aktivə doğru götürəcək. Yəni daha passiv metalın ionu daha aktivdir və o katotda daha tez ayrılacaq, daha tez redüksiya olunacaq. Yəni biz də burada sıranı yadmizə salsaq, o sıraya görə ən passiv metal gümüş idi. Deməli onun ionu daha aktiv olacaq və bu daha tez ayrılacaq. Sora mis, sonra isə qurğuşun olacaq. Kalium sulfidin suda məhulu elektroliz zamanı anodda hansı maddə alınır? Anodda alınanı bilmək üçün nəyə baxırdıq? Qalığa baxırdıq. Kalium sulfid, yetər ki, formulunu yaza bilək. Nömrə 7-ci nömrə. Kalium 2S Alunun təyinlənə bilmək üçün qalağa bax. Qalaq oksigensiz olduğu üçün özü ayrılırdı. Yəni kükürd alınacaq. Hansı katyon daha güclü oksidləşdiricidir? Katyonların oksidləşdiriciliyi metalların aktivliyi ilə tərs asılıdır. Baxın, bu metal, bunları katyon kimi yox, bir metal kimi görün. Bu metalların içərisində fərz eləyin yükləri yoxdur. Ən passivansıdır. Qızıl Deməli onun katyonu daha güclü oksidləşdirici olacaq. Dərs izahında da demişdik ki, e, ionun aktivliyi ilə, yəni metal ionunun aktivliyi ilə, yəni oksidləşdiriciliyi ilə metalın aktivliyi tərs asılıdır. Hansı metal daha güclübsə, ionu daha zəif, zəyifdir. Hansı metal daha zəifdirsə, ionu daha güclüdür. Ona görə cavab A variantı olacaq. 9-cu sual, 10-cu sual, axır e, bunlar hamısı nəzəri məlumatla bilinəcək suallardır. Bəli. 11 11-ci sualda izah elədiyimiz tipdədir. Yəni buna vaxt ayırmaq ehtiyacı yoxdur. E, hə, 12-ci suala baxırıq. Kalsium xloridin, kalsium du xlorid duzunun məhlulunun elektroliz zamanı məhlulda hansı maddə qalır? Bu tip suallarda elektroliz tənliklərini yazmağa dərdə şirə söz, yazsır, daha yaxşı olar. Bu deməli 12-ci sual idi. Kalsium xlorid duzu. Kalsium xloridin su məhlulunun, baxın, məhlul deyəndə su sözünü işlətməsə də biz suda məhlul qəbul eləyəcəyik. Məhlul deyəndə spirtdə məhlul, etirdə məhlul sözlərini işlətməyəndə biz suda məhlul qəbul eləyəcəyik. Yəni bunu suda məhlul kimi qəbul edirik. Kalsium xlorid + H2O məhlulda dediy üçün elektroliz katod, anod, məhlul. Belə öyrənmişdik də. Katodda alınanı bilmək üçün metala baxırdıq. Metalımız aktivlərə aidd idi. Ona görə suyun H müsbətindən H çıxılacaq. Yəni suya HOH kimi baxsay, burada H getdi, yəni H müsbət, OH mənfi. Kəsim 2 müsbət, xlor -2-yə baxırdıq. H müsbət getdi hidrogenə. Anodda alınanı bilmək üçün qalığa baxırıq. Balıq oksigensizdir, özünə özü alınacaq xlor 2. Yerdə nə qaldı? Kalsiumla OH. Bu da verəcəy bizə kalsium hidroksid. Deməli məhlulda kalsium hidroksid qalacaq. Hansı katyon elektrooliz prosesinə daha asan reduksiya olunur? Ən passivi dedik. Bunların içərisində ən passiv Metal olaraq ən passiv civədir, onun kationu daha asan reduksiya olunacaq. Hansı ionun məhlulda ha, anyonların sırasını deyəsən dərs izahında indi suala baxanda yadıma düşdü ki, dərs izahında demək yaddan çıxıb. indi heçmən nəsə yaddan çıxır. Bunu o dərs izahına əlavə kimi başa düşün. Anyon kationların sırasını bildik. Anyonlarda da belə bir sıra var. Anyonlarda S2-, iod-, brom-, nəzəriyyədə var əslində bu. Xlor-, OH, SO4, oksigenli qalıqlar, digər oksigenli qalıqlar, flor-. Bu sırada anionların reduksiya ediliciliyi, yəni oksidləşmə qabiliyyəti azalır. Katyonlarda artırdı buralarda azalır. Yəni burada birinci gələn daha güclüdür. Sonuncu gələn daha zəifdir. Amma katyonlarda tərsidir. Sonuncu gələn daha güclü olurdu. Bu sıranı yadda saxlamaq üçün bura Si1 xlor kimi bax, Si, I, Br, Si1 kimi baxa bilərsiniz. Yəni sözlə dillə yadda saxlamaqdır dil yaddaşdır. C1ClOH SO4 oksigenli qalıq fluor. Bu sırada daha əvvəldə gələn daha güclüdür. Daha tez reduksiya, daha güclü redüksiyecidir, daha asan oksidləşir. İndi oksidləşmə qabiliyyəti ən güclü olan S2 mənfidir, ən güclü, ən zəif olan isə fluor mənfidir. Bucudur. İndi bizə deyir ki, baxın bizə deyir ki, 10 4-cü sualda hansı ionun məhlulda elektrokimyə zamanı oksidləşmə qabiliyyəti daha yüksəkdir? O sıraya görə S, iyod, brom, xlor gəlirdi də, birinci S. S olmadığı üçün yodu götürəcəyik. B variantı. 15-ci sual. Bu suallar daha asan suallardır. Bu sualların üstündən keçmək istəyirəm. Yəni nəzəri nəzəriyyəni oxuyaraq ocaq cavab verə biləcəksiz. Yəni bir qism suallar burada çox asan suallar olduğu üçün vaxt itirməmək üçün sualları keçdik. 41-ci suala baxırıq. Suyun elektrolizidir, bu suyun parçalanması reaksiyası hansı maddənin suda məhlulun elektrolizini ifadə edir? Bu nə deməkdir? E, yəni hansı maddədən katodda hidrogen, anodda oksigen alınır deməkdir? Katodda hidrogen nə zaman alınırdı? Metal aktiv olanda, maqnezium və alüminium olanda Anod oksidləşmə nə zaman alınırdı? Qalıq oksigenli və ya flor olduqda. Baxırıq bu şərt ödiyən nədir? E variantı. Məsələn mis olanda mis özü ayrılır, civə özü ayrılır katodda hidrogen ayrılmaz. Mis özü ayrılır. Burda katodda hidrogen alınır, amma anodda oksigen yox, xlor ayrıldığı üçün bunu götürmürük. Və hə, 43-cü sual. Ə e, qablardakı x və y maddələrini müəyyən edin. Baxın X olan qabda elektrik keçiriciliyi var, lampa yanır. Amma Y olan qabda isə elektrik keçiriciyi yoxdur, lampa yanmır. Deməli X elektrolitdir, suda məhlulda ionlara ayrılır. Y isə qeyr-elektrolitdir. İndi bunu burada baxın, karbohidrogendir, C6H12O6-dır. Bax bu maddələr qeyr-elektrolitlərdir, ionlara ayrılmaz. D ilə E suda həll olan duzlardır, bunlar elektrolitdir. Burda D variantda kalim hidroksid y-i qeyrielektrolitə axtarırıq da. Kalim hidroksid suda həll olan duzdur, e qəli əsasdır, ionlara ayrılır, elektrolitdir. Ona görə y biz qeyrielektrolit axtardığımızsa görə D variantı olmaz. E variantı spirtdir, spirtlər qeyrielektrolitdir. Cavab E variantı olacaq. Və D variantına baxaq. Biz e, 4-cü suala baxırıq. Natrium sulfidin hidrolizi və natrium sulfidin elektrolizini verib. Elektrolizi çox rahatdır. Elə bu elə hidroliz tənliklərini də biz yazmışdıq. E, bunu yazmaq fürsümüz tamamlayaq ikisini də. Deməli, sual 43-cü suala baxırıq. E, 44 başlayın. K natrium 2S + HOH hidroliz. Hidroliz tənliklərinin yazanda demişdik ki, metal özünə OH alır, ıı, qalıq özünə H alır. İndi burada metal 2 dənədir. Bir dənə natrium, bir dənə OH-dan çıxır, natrium OH alır. Obru natrium çıxa bilmir, çünki OH bir dənədir də axı. Bir dənə bir dənə OH, bir dənə natrium aldı. Və burada natrium S qalır. Bu natrium S-in də, yəni C-dən natriumun yerinə də H gələcək bura. Olacaq natrium H S. Yəni turş duz alınacaq. Həm də biz bunu necə bilirdik? Hidrolizdə birinci mərhələdə turş yoxsa əsası duzalandığını bilmək üçün baxırdıq, hansı tərəf zəifdir? Turşu tərəf zəifdir. Turşu tərəf zəif və çox valentli olduğu üçün turş duz alınacaq. Buna uyğun da turş duz natrium HS kimi yazılır. Elektroliz tənliyini yazay. Natrium iyonu suda elektrolizə Katodun alınanı bilmək üçün metala baxırıq. Metal aktivdir deyə suyun haşığından H haş alındı. Plus. Anodun alınanı bilmək üçün qalığa baxırıq. Qalıq oksigensizdir deyə O alındı. Baxın H gedib, S gedib, yerdə nə qaldı? Natrium OH. Bizim də burada X maddəsi budur. Y maddəsində H var, natrium OH var. S yoxdur deməli Y-də S-dir. Cavab olacaq e, D variantı. və 45-ci sual eynisidir, siz özünüz öz baxacaqsınız. 47-ci suala baxırıq. 46-da izah elədiklərimizdəndir, artıcılıq passivdən aktivə doğru götürürsüz. Burda isə elektroz zamanı anodda maddələr hansı ardıcıllıqla ayrılır? Yadıza gəlirsə bayaqları anionların sırasını yazdıq. O sıraya görə S iod brom xlor OH SO4 oksigenli flor sırasında ayrılırdı. Burada da iod birinci ayrılacaq. SO4-dən isə SO4 olduğu üçün anodda oksigen alınırdı. Oksigenli qalıqlar O2-yə çevrilirdi. Ona görə cavab olacaq A variantı. 48-ci suala baxırıq mis 2 sulfat, natrium sulfat, kalium nitrat, mis 2 nitrat qarışığının suda məhlulun elektroliz zamanı oksigen qazı hansı maddənin parçalanmasından alınır? Nəzəriyyədə də bir qeyd var idi ki, e, katodda hidrogen, anodda oksigen suyun parçalanmasından alınır. Yəni burada bir cavab olaraq su götürəcəyik. 50-ci su. Hansı duzların məhlulunun elektroliz zamanı duzun kütləsi dəyişmir? Duzun kütləsi nə zaman dəyişməz? Duz elektrolizdə iştirak etməyəndə. Yəni duzun tərkibindəki hissələrdən katodda və ya anodda heç bir şey alınmayandır. Məsələn, kalim yodidə baxın, kalim yodidə. Kalim yoddan katodda kalium metalı olduğu üçün ə, hidrogen alınacaq sudan, amma anodda yod alınacaq, çünki qalıq oksigensizdir. Yəni duzun özündən nə salındı? Duzun özü parçalandı. Ona görə duzun kütləsi azalacaq. Buna baxırıq. Metal passiv olduğu üçün katodda mis ayrılır. Mis duzdan ayrıldığı üçün ona görə duzun kütləsi azalacaq. Natrium sulfata baxaq. Metal aktiv olduğu üçün katodda hidrogen alınır. Katodda hidrogen sudan ayrılır. Yəni duzdan ayrılmır. Qalıq oksigenli olduğu üçün anodda oksigen ayrılır. Anodda oksigen ayrılır. O da suyun parçalanmasından alındığı üçün bu duzdan ayrılmır. Ona görə bu duz nə katodda e, metal vermədi, nə anoda kükürd və ya oksigen SO4-dən heçnə alınmadığı üçün suyun parçalanması getdiyi üçün duzun kütləsi dəyişməz deyəcək. 51-52-ci suallar eyni tipdə sualdır. 53-cü suala baxaq. Yenə də eyni tip sual. X-Y duzları məhlulun elektrokimyə zamanı elektrodlarda gedən proseslər. X da katodda sürədiksiya olunur, Y də anodda oksidləşir. Katodda su nə zaman reduksiya olunurdu? Metallar aktiv və ya maqnezium, alüminium olduqda. Anodda nə zaman oksidləşirdi? Qalıqlar oksigenli və ya flor olduqda. İndi katodda su reduksiya olunur deyəndə metal aktiv olanları 1-nə, 3-ü götürürəm. Annotda soksiləşdiriyəndə qalıqları oksigenli olanları götürürəm 2 və 4. D variantı. 54-cü sual eyni sualdır. 55-ci suala baxaq. Hansı düzün suda məhlulun elektroliz zamanı məhlulda çökün təmələ gəlir? Baxın, A, C, E variantındakı duzlara baxın. Birinci hissə metalları aktiv olanlara, ikinci hissə isə qalıqları oksigenli olanlara aiddir. Yəni bu duzlar heç elektrozdə iştirak etməmir. Bunların elektrolizəc yazılmır. Yəni suyun elektrolizə gedir. B ilə D-yə baxaq. B ilə D-yə baxın. Bunu dərs izahı vaxtı demişdik. Bu B ilə D-də olan duzlar ə metal aktiv qalıq oksigensiz olanlara aidd idi və bu tip duzlarda suda məhlulda elektroliz zamanı məhlulda əsas qalırdı. Bu nəzəriyyədə var, açı baxa bilərsən mənisə. Məhluldan əsas nə zaman alınır, turşu nə zaman alınır? Metallar aktiv, maqnezium, alüminium da aktivlə götürülürdü, aktiv deyillər amma aktivlə götürülürdü. Qalıqlar oksigensiz olduğu üçün, oksigensiz olduğu üçün məhlulda əsas əmələ gəlirdi. Əsas, indi fikirləşin, burada magneziyum OH alınacaq. Burada natrium OH. Biz də bilirük ki, OH yalnız aktiv metallarla həll olur, deməli magneziyum OH2 çöküntü olacaq. Baxın, reaksiyanı da yazıram bura. İzidin. 55-ci sual. Magneziyum xloridin suda məhlulda elektrolizin yazay. Metal birinci aktivlərla götürüldüyü üçün Suyun haşığından H2 alındı. Qalıq oksigensiz olduğu üçün xlor özü alındı. Yerdə nə nə qaldı? Maqneziyumun OH. Maqneziyumun OH-i də bilirik ki, OH-yamız aktiv metallarla həll olduğu üçün maqneziyum hidroksid çökmütüdür. 56-cı sualda da alüminium xloriddə eyni qayda ilə baxacaqsınız. Burada 58, 59, 57, 60 Bu suallar, oxşar suallardır. Ona görə bulara baxmırıq, özümüz baxacağıq sual olaraq. 61-ci suala baxırıq. Oksigenli turşuların normal duzlarının suda məhlullarının elektroliz məhsulları üçün nə doğrudur? Oksigenli turşunun normal duzu. Məsələn, bir neçə misal yaza bilərik bura. Neçənci sualdır? 60-cı sual. Buna 3 dənə misal yazacam oksigenli törüşlərlə və 3 dənə misal niyə yazıram? Burda metali aktiv oksigenli, orta oksigenli və passiv oksigenli ilə yazacam. Məsələn, kalium sulfat, dəmir 2 sulfat və mis sulfat. Bu duzları yazacağıq. Deyir anod dəmişə O2 alınır. Bəli, qalıq oksigenli olduğu üçün anod dəmişə O2 alınacaq. Bir düzdür. O2 sudan alınır. Bəli də oksigen qalıq oksigenli olanda oksid e, anoda oksigen alınırdı, sudan alınırdı. Həmişə bunu deyirəm, bura diqqət eləyin. SO4-dən oksigen alınmır, eh. SO4 olduğu üçün sudan oksigen alınır. Bəli. O2 turşu qalığından alınır, baxın səhvdir bu. Həmişə məhlulda turşu alınır. Bəli. E, xeyr, xeyr, xeyr. Üzr istəyirəm. Baxın, birinci ala baxın. Metal aktiv qalıq oksigenli olanda burada suyun parçalanması gedirdi. Duz elektrolizə iştirak etmir. Turşu nə zaman alınırdı? Turşalanma qaydasını demişdik. Metal orta və ya passiv qalıq oksigenli olanda turşalanırdı. Aktiv olanda xeyr. Ona görə həmişə nə halda turşu alınır cavabı səhv cavabdır. 1 və 2 doğru cavablardır. 62-ci sual eynisidir. 63-cü suala baxırıq. Deməli Z duzunun suda məhlulun elektron zəid şəklə əsasən X, Y və Z maddələrini müəyyən edim. Bu elektroliz vannasıdır gördüyünüz kimi. Bu mənfi olan hissə Y göstərir, mənfi hissə mənfi qütbə, mənfi elektroda bunlar elektrodlardır. Bu görürsüz bu qara hissə. Mənfi qütb katod idi. Y katoddur. Müsbət katod idi. İndi fikir verin, Z duzundan katoddan alınar, anoddan alınar və Z duzu hansı olar deyə biz sual verib. Fərz edəyək ki, Z duzu natrium nitratdır, natrium nitrat. Metal aktiv olduğu üçün katodda hidrogen alınmalı idi. Yəni Y-də hidrogen alınmalı idi, amma Y-də oksigen alınır. Deməli bu səhvdir. Natrium sulfata baxaq. Metal aktiv olduğu üçün katodda hidrogen alınmalı, yəni y-də hidrogen alınmalıdı. Baxın, alınıb, bu düz. Qalıq oksigenli olduğu üçün anodda O2 alınmalıdı. Yəni x anod idi bit üçün anodda oksigen alınmalı idi, alınıb. Demək, B variantı düzdür. C niyə səhvdir? C bax A-dakı səhfi təkrarlayıb. D variantı niyə səhvdir? D-də səhv olur ki, xlor qalıq oksigensiz ola ola. ola. Anodda O2 alınıb. Burda xlor alınsaydı düzgün olardı. E variantı da a c və a ilə c-nin səhfini təkrarlamış olur burada. 64-cü suala baxaq. Hansı sxemdə alınan normal duzun suda məhulu ilə elektrolizindən elektrodlarda hidrogen və oksigen ayrılmır? Elektrodlarda hidrogen və oksigen nə zaman alınırdı? Hidrogen katodda o vaxt, elektrod katod və anoddu da. Hidrogen o zaman alınırdı ki, metal aktiv olsun. Magnezium aliminim olsun. Oksigen onutdu o zaman alınırdı ki, qalıq oksigenli olsun. Yəni oksigenli qalıq, metal aktiv olan variantları çıxırık. Qalıq oksigenlidir, oksigenli qalıq metal aktiv verəcəyi. Oksigenli qalıq var. Oksigen e, metal aktivdir. Baxın, burada nə anlayacax? Mis flor 2 + H2. Yəni duzumuz mis xlor 2-dir, yəni, Cu xlor 2. Baxın bu. Metal aktivdir ki, metal passivdir. Katodda metal öz alınacaq. Qalıq oksigensizdir, anodda öz alınacaq. Yəni katodda hidrogen, anodda oksian ayrılmır. Cavab D variantı olacaq. Deməli, 68-ci suala baxırıq. Eee, bağışlayın, 67-ci suala. Gümüş bir nitratın suda məhlulunun elektroliz zamanı katodda hansı proseslər gedir? Şagirdlər bu sualı görəndə çox çaşırlar. Çox belə qorxuya düşürlər. Əslində çox asan sualdır. Gümüş bir nitratı yazaq, baxın. Sadəcə bir dəfə formulu yazıb formulu incələmək lazımdır. 67-ci sual. Gümüş bir nitrat. Və bizdən soruşur ki, katodda hansı proses gedir və elektron falan verib biraz bizi qorxudur. Katodda. Katoda alınırdı. Katodda metal passiv olduğu üçün gümüş alınacaq. Gümüş nədən alınır? Elə <laughs> gümüş metalından alınır də. Ora baxın. Gümüş ionundan gümüş alınan cavabı götürəcəksiniz. Gümüş metali sıfırdan alınır. Yalnız iki. Və su. Məsələn, orada birinci proses heç bunun elektroizində getmir. 3-cü proses, fikir verin, sudan O2 alınır. Sudan O2-can. Bu anodda gedən prosesdir. Məsələn, növbətə sualda bunun anodunu soruşur. Baxın, anodda alınanı baxmaq üçün qalığa baxırdıq. Qalıq oksigenlidir qalıq oksigenlə olanda nə alınırdı? Sudan oksigen alınırdı. Sudan oksigen alınan cavab hansıdır? 68-ci sual üçün deyirik. Yəni yalnız 1 var orada. 1-ci baxın. Yalnız 1 C variantı. Bu qədər sadə.